Oğlum Rafael babası Rafael'a oxşayır. Atam da her zaman deyirdi ki, yegane nəvəmdir ki, bu qədər mənə bənzəyir. Bir qaz oxu aza istinadən xəbər verir ki, bu sözləri mərhum xalq artisti Rafael Dadaşovun müğənni qızı Səidə Dadaşova Xəzər TV-də yayımlanan Səni Axtarıram sosial ictimai proqramın canlı efirinə qoşularkən deyib. Səidə atasız keçən günlərindən danışıb, onunla olan xatirələrini bölüşüb. Kaş hamı mənim kimi atasına və ailəsinə bağlı bir övlad olsun. Demirəm atam öldü, deyirəm ki, o bizi tərk etdi. Öldü sözünü heç zaman dilimə gətirmirəm. Sadəcə uzaqlardadır, gələ bilmədiyi bir yerdə bizi izləyir. Atama her zaman layık övlad olmağıma çalışmışam. Atam məni oğlan kimi çox dəcəl böyütdü. Atam deyirdi ki, Səidə, sən aslan qızımsan. Bir övlad kimi onun üçün çox şeyi edə bilmədim. Onunla bağlı çoxlu planlarım var idi. Amma atamın ömrü yetmədi onları reallaşdırmağa. Atam yuxuma gəlmir. Amma həyat yoldaşımın yuxusuna hər gün gəlir. Qeyd edək ki, aktyor ötən ilin dekabrın ikisində axşam saatlarında Mərkəzi Neftçilər Xəstəxanasına ürəyin işemik xəstəliyi, infarktdan sonraki kardiyoskleroz və ağciyərlərin xroniki obstruktiv xəstəliyi diaqnozu ilə yerləşdirilmişdi. Azərbaycanın birinci vitse prezidenti Mehriban Əliyeva sənətçinin müalicə xərclərini öz üzərinə götürmüşdü. Mərhum sənətkar Rafael Dadaşov bu ilin 16 mart tarixində vəfat edib. Allah rəhmət eləsin.